Bir gün sen dermişim gençlik bağımdan. Bir gülü çiçeği dermerim sensiz. Kemaldım ömrümü olan çağından. Bir bağa bahçaya girmerim sensiz. Bir gün sen dermişim gençlik bağımla. Bir gülü çiçeği dermerim sensiz. Kömeldim ömrümü olan çağımla. Bir bağa bahçaya girmerem sensiz. Şükrüye taneyim, şükür Kudaya. Gördüğüm doğru mu yoksa bir rüya? Dolu yüreğime bu tatlı hülya. Yaşayan bilmeren bir kere sensiz. Şükriye taleyim, şükür Kudaya. Gördüğüm doğru mu yoksa bir rüya? Dolu yüreğime bu tatlı hülya. Yaşayabilmerem bir kere sensiz. Yaşayabilmerem bir kere sensiz. Yaşayabilmerem bir kere. Salam, hər vaxtınız xeyir. Mən Elvin Ağaliyev, Xaçmazdan qatılıram. Çox şad olduq sizi tanımağımıza. Təhsil almışsan, yoxsa elə? Bəli, Azərbaycan Respublikası Milli Konservatoriyasının Milli Vokal. Maşallah, maşallah, çox gözəl. Rəs həyəcan var, üzrlü sağ olun. Elvin bəy, bəri başdan qeyd eləmək istəyirəm ki, mənim komandamda artıq bir neçə bariton və tenor səslər var və mən dönməməkdə xəcalət çəkərdim ki, mən dönmədim. Çünki sizin ifanızda qüsur deyilən şey yox idi. Bəli. Siz çox mükəmməl şəkildə, yəni bu gözəl əsəri ifa elədiniz və sizin ifanız çox mükəmməl idi. Mənim çox xoşuma gəldi. Bəli, razıyam sizinlə tamamilə. Çox təşəkkür edirəm. Gözəl sözlər söylədi. Çünki layiqdir o sözlərə. Layiqsiz, həqiqətən gözəl sözlədi. Bu qədər gözəl oxumağın qarşısında mən bizə kəlmə deyə bilərəm ki, görünən dağa nə bələdçi. Və Elvin, mən xanəndələrə çox da qulaq astım, döndüm, hətta dəstəmdədir, qrupumdadır, belə mənim ailəmdədir. Və mən belə səs istəyirdim. Ehtiyacım vardı və sən gəldin, şükür ki gəldin, nə yaxşı, elə şükriyyə də oxudun və Emin Sabitoğlu, Əhməd Cavad, doğru? Çox, bir az mən həmişə televiziyalarımızda ifalar səslənəndə sevirəm ki, bəstə və şairin adı çəkilsin. Bəli, bəstəkar və şairin adı. Birdən olur, bəstəkarın adını deyirik. Məsələn, deyirik ki, Arif Məlikov musiqisi. Amma qalır sözün müəllifi kənarda. Biraz yox, çox qəlbimə dəyir mənim ki, axı bu insanlar bunu bizim üçün, xalq üçün yaradıblar, yazıblar. Hərdən də arada görsə söhbət çox olur, amma yenə də fürsət tapanda qeyd edirik ki, bizim belə sənətkarlarımızın
bəstələrini siz bizə yenidən qaytarırsınız. Nəinki bəstəkarların adını, hətta bu bəstələrin tarixçəsini də bilmək lazımdır. Lazımdır, bəli. Siz bilirsiniz də Şükriyə necə yaranıb? Əhməd Cavadın həyat yoldaşı olub və o, bu mahnını öz həyat yoldaşına həsr edir. Bax, mən bunu... Bəli, bəli. Səndən eşitdim mən bunu. Əhməd Cavad... Mən başqa şey eşitmişdim, mən buyurum. Ümumiyyətlə, opera ifaçılarında bu saqqal ümumiyyətlə ümumbəşər bir imicdir. Yəni, necə bir... yəni, nə ilə əlaqədardır? Yəni, saqqal olanda yəqin səs də yaxşı olur, eləmi? Valla... Amma yaraşır. Mən təsəvvür elədim ki, siz ha oxuyursunuz, misal üçün, Samirə xanım da orada sazını müşahidə edir. Xeyr. Bu biraz, bayaq dediyim kimi, biraz ekleksika ola bilər də, hə, hər halda. Xeyr. Amma onun sənəti, estrada sənətinə daha çox yaxındır da. Siz provokasiyalara yəni, uymayın, xahiş edirəm. Əksinə, bilirsiniz, xanımda, xanımlarda, üzr istəyirəm, yəni baxmayaraq ki, Gülyaz xanımın keyfi yoxdur. Yox, yəni. O demək deyil ki, başdan ayağa aşırı mal soğuyacaq. Mən Koroğlu operasında xanəndə oxumuşam. Sən Koroğlu, mən də xanəndə qız. Soği, mən orəbədə bərəf, rus, can, belə. Gəl oxuyaq da bir yerdə. O demək deyil ki, siz gəlib aşıq musiqi soğuyacaqsınız. Xeyr, o onun ifa etdiyi musiqilərdə. Aşıq musiqisini də mən çox sevirəm aşıq musiqisini. Hər hansı bir xalq mahnısını ifa etsə, öz səsi ilə oxuyacaq və orada hansısa bir rənglər qatacaq. Bariton səsindən aşıq musiqisi oxuyacaq. Aşıq musiqisi demirəm, xalq mahnıları deyirəm. Hə. Ay Allah. Elvin, mən... Elə bir ki, aşıqlıq tək elə... Elə aşıq musiqilərindən ibarətdir. Mən mübahisə eləyəndə qalib gələ bilmirəm. Ona görə sakitcə susmuşam. Mən susmuram. Və sizdən cavab göstəyirəm. Çünki mənim bəxtim belədir. Bəxtim deyə-deyə hamısını aparmısınız? Yox, yox, yox. Vallahi operadan qalmadı, ya operada hamını apardınız. Gələn opera müğənnisi və sizi seçir. Bağışlayın, biz imkan vermirik. Gülyaz! Mənə səs lazımdır, səs! Buyurun. Hər birinizin qarşısında baş əyirəm, var olun. Hər biriniz. Və seçiminiz? Samirə xanım. Yo, onu mən dedim. İlqar xain dedi. Onu mən dedim. İlqar xain, düz dedim, İlqar xain. İlqar xəyal. Aha, üzr istəyirəm. Seçiminiz? Çox çətindir, həqiqətən. İstəyərəm ki, bu yolda bilirəm ki, mənə böyük dəstək olacaq. İnşallah ki, növbəti turlarda da gözəl musiqi seçimləri ilə bir yerdə gözəl çıxışlarımız olacağına da buna inanıram. Gülyaz xanım. Hey, məbzə. Gəl. Ümidlərimi puç elədiniz. Uğurlar arzu ediyorum size.